Ciddi nəzarət olmasa, gigiyenik normalara riayət olunmasa, xəstəliyə yol xuma halları arta bilər. Big az xəbər verir ki, bu sözləri Səhiyyə Naziri Okta Şirəliyev Az TV-nin efirində yayımlanan Hədəf televiziya proqramında qonaq olarkən deyib. Onun sözlərinə görə, ciddi nəzarət olmasa, xəstələrin sayı 10 minlərə çata bilər. Bu yeni bir infeksiya olduğu üçün əksər ölkələrdə xəstəliyi müəyyən etmək üçün testlər yox idi. Lakin Azərbaycan qısa müddətdə qardaş ölkə Türkiyə vasitəsilə həmin testləri əldə etdi və yoxlamalar nəticəsində virusa yoluxma hallarını tez aşkarlayaraq qabaqlayıcı tədbirlər gördü.